Salam əziz izləyicilər, kanalıma xoş gəlmisiniz. Bu gün mən sizin üçün çox dadlı və ləzzətli kotletin hazırlama qaydasını paylaşacağam. İlk öncə kanalıma abunə olmağı, like atmağı, mənə dəstək olmağı unutmayın. Gəlin indi videoya keçək. Mən burada bir soğan, bir də böyük böyük kartof götürmüşəm. Onları yaxşı rəndədən keçidirəm. Sonra isə götürdüyüm ətə əlavə edirəm. Mən burada dana ətindən istifadə etmişəm, çox yağlı olmayan dana əti. Sonrası üzərinə çörəkcik əlavə etdim, xırda-xırda ovduğum çörəkciknə əlavə etdim. Siz istəsəniz xuxarda əlavə edə bilərsiniz. Üzərinə də pul bibər, duz, istiot əlavə etdim. Siz istəsəniz bunlardan əlavə içərisinə keşniş, göyərti əlavə edə bilərsiniz. Mən bunu etmədim çünki kotletləri qızardan zaman göyərtlər yanır. Sonrası onu yaxşı yoğuram, bir qınada gözlədirəm. Bu arada mən kartofları hazırlayıram. Kotletləri hərbinin formaya salırıq, sonra isə duru yağda qızardırıq. Bir üzü yaxşı qızardıqdan sonra digər üzünü çeviririk. İndi isə keçə kartofları hazırlamağa. Mən orta boy kartoflar götürmüşəm, hər birini 2-3 hissəyə ayırdım. Sonra isə üzərinə duz və sarı kök əlavə etdim. Və qoydum yağda qızarsın. Artıq yeməyimiz hazırdır. Üstü xırçılıtdı, içi yup yumuşaq kotletlər alındı. Çox dadlı. Alındı. Siz də buyuruq bu üsulla hazırlaya bilərsiniz. Hazırlayan hər kəsə nuş olsun.